Şuşada Beynəlxalq Qastronomiya günü keçirilir. Qastronomiya günündə Azərbaycanla birlikdə İslam ölkələri arasında əsas turizm bazarları hesab olunan Türkiyə, Özbəkistan, Pakistan, Səudiyyə Ərəbistanı və İran kimi ölkələrdən olan kulinariya nümayəndələri təmsil olunur. Tədbir çərçivəsində Qarabağ və Şərqi Zəngəzur regionlarının qastronomiya, o cümlədən maddi mədəni iş nümunələrindən ibarət milli turizm brendi linzalarının sərgisi təşkil olunub. Həmçinin UNESCO-nun qeyri-maddi mədəni irsin reprezentativ siyasına daxil edilən əlyazmalar, xəttarlıq mətnləri, dini mətnlər və miniatürlərdə tətbiq edilən çox əsirli dekorativ sənət, təsib sənəti üzrə irs nümunələri ziyarətçilərə nümayiş olunub.